İnkişaf Mərkəzinin Təyyar Nadirçiliyi Dərnəyinin üzvü. Mən bugün sizlərə vətən müharibəsi qəhrəmanlarından biri olan Rauf Əliyev haqqında danışmaq istəyirəm. Mən bu təyyarəni Rauf Əliyevin şərəfinə hazırlamışam. Əliyev Rauf, 4 yıl 1994-cü ildə Naxçıvan Muxtar Respublikasında anadan olub. Sentyabr 27-si işğal olunmuş torpaqlarımızın açıq edilməsi uğrunda döyüşlərə qatılmışdır. Füzuli istiqamətində Vələlətəpə yüksəkliyinin alınması uğrunda döyüşlərdə iştirak edib. 22 oktyabr Xocavənd rayonunun Hadrut qəsəbəsində qəhrəmancasına şəhid olub. Əliyev Rauf Eşbatan qəbristanlığında dəfn olunub. O, prezidentimiz İlham Əliyevin sərəncamına əsasən ölümündən sonra vətən uğrunda və Xocavəndin azad olunmasına görə medalı ilə təltif olunmuşdur. Thank you.